Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler dalakatorundan izlənilən atmosfer proseslərinə əsasən 29 avqust saat 10 radələrində 250 kilometrlik radiuslu ərazidə buludlu hava şəraiti üstünlüyü təşkil edir, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şimal-şərq küləyi izlənilir. Radarın prognostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi, lakin Quba-Xaçmaz, Dağlıq, Şirvan, Şəki-Zaqatala iqtisadi rayonlarının bəzi ərazilərində ara bir intensivləşən və şimşəklə müşahidə olunan yağıntılı hava şəraiti proqnozlaşdırılır.